Belə yeni xəbərləri diqqətinizə çatdırdıq. İndi isə keçirik digər mövzumuza və az öncə anonslarda da vurğulamışdıq. Ötən gündə Azərbaycanın multikultural bir ölkə kimi tanıdılması ilə bağlı beynəlxalq konfrans keçirildi və əlbəttə ki, detallara toxunacağıq və bugün Azərbaycan əslində dünyaya multikultural bir ölkə kimi sözünü deyə bilirmi? Dünyada bununla bağlı çağırışlara qoşula bilirmi? Və əslində müxtəlif ölkələrin buna qarşı çıxmasının bir səbəbi var mı? Biz bu istiqamətdə danışacağıq. Əlbəttə ki, biraz əvvəl biz Azərbaycan-Ermənistan münasibətlərindən danışdıq. Müharibə bitsə də yenə də erməni faşizmi qalmaqdadır və İrəvanda keçirilən mitinglər, səsləndirilən şüarlar da bunu deməyə əsas verir və onun qarşısında bir tolerant Azərbaycan var. Azərbaycan bu tədbirləri necə görməlidir? Bütün bunlarla bağlı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin direktoru Rəvan Həsənovuna danışmaq istəyirik. Rəvan bəy, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Rəvan bəy, dünən beynəlxalq bir toplantı keçirildi. İlkin olaraq istəyirdik ki, bu toplantıda hansı qərarlar qəbul olundu, bir nəticələrinə diqqət yetirək. İlk dəfə idi Bakı şəhərində Böyük 20-lik sammitin dinlərarası dialoq forumunun ön iclası təşkil olundu. Vurğulamaq lazımdır ki, Azərbaycan Böyük 20-lik ölkələri sırasına daxil olmasa da, amma bu iclasın Azərbaycanda keçirilməsinin səbəbi ondan ibarət idi ki, Azərbaycan multikulturalizm siyasətinə, mədəniyyətlər arası və dinlər arası dialoq təşəbbüslərinə verdiyi önəm artıq bütün dünyada qəbul olunmaqdadır. Ona görə də bir çox ölkələrin tanınmış alimləri, ekspertləri Bakı şəhərində toplandılar və eyni zamanda burada dinlər arası dialoqun, multikulturalizm siyasətinin regional və qlobal sülhə verə biləcəkləri tövhə ilə bağlı geniş müzakirələr həyata keçirildi. Təxminən 9 saatlıq böyük bir forum həyata keçirildi. Burada 100-dən çox iştirakçı mövcud idi, çox maraqlı müzakirələr keçdi. Və bu konferans əslində bir sıra beynəlxalq təşkilatlarla yeni əməkdaşlığın da əsasını qoymuş oldu demək olar ki. Bugün Azərbaycan dünyaya multikultural bir ölkə olduğunu nümayiş etdirməyə çalışır. Təkcə nümayiş etdirmir, çünki biz bilirik ki, onsuz da belə bir ölkədir Azərbaycan və müxtəlif dinlərin, müxtəlif etnik azlıqların yaşadığı bir ölkə olaraq tolerantlığımızı da hər zaman nümayiş etdirir. Amma Azərbaycan barədə zaman-zaman, xüsusilə də Ermənistan tərəfindən müxtəlif iddialar olur və regionda gərginlik yaratmağa çalışırlar. Azərbaycanı daha çox güya barbar bir ölkə kimi dünyaya tanıtmağa cəhd göstərirlər. Bugün ölkəmiz bununla mübarizəni necə aparır və necə aparmalıdır? İstəyərdim sizdən soruşaq. Doğru deyirsiniz ki, Azərbaycanda mədəni və konfesional müxtəlifliyi tarixin keçmişindən gələn bir prosesdir. Amma biz bunu uzun müddət təbliğ etməmişik. Biz bunu beynəlxalq ictimaiyyətə, bu bizim bir həyat tərzimiz olubdur həmişə. Ancaq müstəqillikdən sonra Ulu Öndər Azərbaycanda multikulturalizm siyasətini dövlət siyasəti müstəvisinə qaldırdı və cənab prezident onu qlobal müstəvidə təbliğ etməyə başladı ki, həqiqətən də Azərbaycanda müxtəlif dinlərə, müxtəlif inanclara və eyni zamanda burada yaşayan bütün xalqların mədəniyyətinə və dinlərinə unikal bir yanaşma var, bir hörmət var. Bununla yanaşı yalnızca qəbul etmədən çox dövlətin göstərdiyi xüsusi bir dəstək də var. Söhbət yalnızca mənəvi dəstəkdən yox, eyni zamanda maddi dəstəkdən də gedir və əlbəttə bu günləri artıq hər zamanda ölkə rəhbərliyi bildirir ki, artıq Azərbaycan dünyada multikulturalizmin ünvanlarından biri kimi tanınır və bu günləri bu belə də qəbul olunur. İkinci Vətən müharibəsindən sonra sözsüz ki, Ermənistanın əsas iddiaları nəyə idi? Orada olan mədəni irs, orada olan kilsələrlə bağlı iddialar hələ də bu iddiaları həyasızcasına davam etdirirlər və bizim böyük Alban irsimizi mənimsəmək və oradakı sanki erməni kilsələrinin məhv olma təhlükəsi altında olması ilə bağlı beynəlxalq təşkilatlara, UNESCO-ya və digər təşkilatlara müraciətlər ünvanlayırlar. Baxmayaraq ki, bu işğal dövründə 30 il müddətində Azərbaycan hökuməti dəfələrlə beynəlxalq təşkilatlara özü də müraciət edib ki, oradakı olan mədəni irsin qorunması, yəni Haqa konvensiyasının tələblərinin qorunması ilə bağlı monitoring keçirilsin. Orada bizim 400-dən çox dini abidəmiz təkcə onun 67-si məscid idi, 63-ü tamamilə dağıdılıbdır, digərləri saxtalaşdırılıbdır, təhqir olunubdur, yandırılıbdır. Bununla bağlı heç bir təşəbbüs beynəlxalq təşkilatlardan gəlmədi.
Ancaq indi görürük ki, bəzi beynəlxalq təşkilatlar öz funksiyalarını sanki unudub, tərəf tutmaq və siyasi müstəvidə fəaliyyət göstərməyə maraq göstəriblər. Buna rəğmən Azərbaycan hökuməti bundan imtina eləməyibdir. Yenə də beynəlxalq təşkilatların missiyalarını qaydalara uyğun olaraq gəlməsini və yerində izləməsini şərait yaratmağa hazır olduğunu bildiribdir. Çünki oradakı monitorinqlər zamanı orada olan kilsələrin belə, yalnız məscidlərin deyil, kilsələrin belə dağıdıldığı, yandırıldığı göstərilir. O zaman insanda sual yaranır ki, əgər bu kilsələr Ermənistana məxsus idisə, niyə bunları yandırırdılar, niyə bunları dağıdırdılar? Orada olan pravoslav kilsəsi də dağıdılıbdır. Biz bunların hamısını tək-tək yerində görüb müşahidə etmişik və oradakı saxtalaşdırma işləri çox primitiv şəkildə həyata keçirilibdir. Yəni, daşların dəyişdirilməsi, yəni müasir ağlay daşlarının qədim 12-ci əsr kilsəsinə vurulması qədər, bu qədər absurd bir saxtalaşdırma bərpa adı altında bunları həyata keçirmək. Və bunların müharibədən sonraki yeganə çarəsi sözsüz ki, kilsələr üzərindən beynəlxalq ictimaiyyətə çaşdırmaq və Alban irsini mənimsəməkdən ibarətdir. Və bunun da arxasında bir plan var, o da nədən ibarətdir? Çünki Ermənistanın Qafqaz bölgəsində tarixə mövcud olduğunu ispatlamağın yeganə yolu onların məntiqində buradakı xristianlıq irsini mənimsəməkdir. Başqa çıxış yolu yoxdur. Yəni, qədim Qafqaz Albaniyası irsi Azərbaycanın bu müxtəlif Alban şunası alimlərin, yalnız Azərbaycanın alimlərin deyil, əsaslandırdığı kimi bu həmin dövrdə Azərbaycan ərazisində yayılmış İslama qədər olan ki, dövrün araşdırılması nəticə ortaya çıxır ki, bunun heç bir Qriqoryan kilsəsi ilə erməni mədəniyyəti, erməni irsinin heç bir əlaqəsi yoxdur. Təbii ki, bu prosesdə bizim də obyektiv səbəblərdən olan boşluq ondan ibarət olub ki, Alban irsi və xristianlıq irsi ilə bağlı həm Sovet İttifaqı dövründə, həm ondan qabaqki dövrlərdə Azərbaycanlı alimlərin bu istiqamətdə tədqiqat aparmaları çox zaman məhdudlaşdırılıbdır, repressiv şəkildə məhdudlaşdırılıbdır və bunun da arxasında siyasət ondan ibarət idi ki, erməniləri bu ferzona kimi burada yerləşdirmək, onlara saxta tarix yaratmaq və bu tarixi onların mədəni irsini bunlara calamaqdan ibarət idi. Təəssüf ki, qismən baş verdi, amma bu günləri Azərbaycan əvvəlki Azərbaycan deyil və bu günləri Azərbaycan öz tarixi mədəni irsinə sahib çıxan bir Azərbaycandır. Rəvan bəy, dediyiniz kimi, əslində tarixi Alban məbədlərinin əslində ermənilərə heç bir adiyyatı olmadığını, ermənilərin özünə, dünyaya necə sübut olunur, bununla bağlı hansı mübarizə tədbirləri var, hansı işlər görülür, istərdik bu barədə də məlumat verəsiniz. Alban irsi ilə bağlı tədqiqatların sayı kifayət qədər az idi. Bu istiqamətdə demək olar ki, yalnızca bir-iki alimin dünya səviyyəsində araşdırması mümkün idi və onlara da istinad olunurdu. Əksərən siz baxsanız, müasir texnologiyalardan istifadə olunan zaman və yaxud elmi işlər yazılan zaman daha çox erməni mənbələrinə rast gəlmək və ya erməni mənbələrinə istinad olunan mənbələrə rast gəlmək mümkün idi və onlar bu istiqamətdə tədqiqatlara kifayət qədər vəsait ayırırdılar, kifayət qədər diqqət göstərirdilər. Ancaq bu günləri vəziyyət tamamilə 360 dərəcə dəyişibdir. Bu günləri artıq Azərbaycanlı alimlərin bu istiqamətdə apardıqları tədqiqatlar, yeni nəşrlərin ortaya çıxması, yeni arxeoloji qazıntıların, eləcə də daş ekspertizalarının həyata keçirilməsi, kilsələrin tədqiqatı ilə bağlı alimlər qrupunun formalaşdırılması və bu istiqamətdə tədqiqat aparmaları artıq dünya alimlərin də bu istiqamətdə diqqət göstərmələrinə gətirib çıxarır. Təkcə bizim mərkəz tərəfindən hər il beynəlxalq konferans keçirilir Qafqaz Albaniyası irsinə həsr olunan və burada Almaniyadan, Norveçdən, Fransadan və digər ölkələrdən olan alimlər iştirak edib tədqiqatlar həyata keçirir və təqdimatlar keçirirlər. Xüsusilə də Misirdə Alban palimpsestlərinin tapılması, əlifbanın tapılması erməni iddialarını tamamilə çürütdü və bu tapıntının da gürcü alim Zaza Aleksizə tərəfindən həyata keçirilmişdi. Bu, onu göstərdi ki, Alban irsi xüsusi Alban dilinin mövcud olması, Alban əlifbasının mövcud olması ermənilərin dillə bağlı iddialarını tamamilə çürütmüş oldu. Və bu günlər artıq ciddi alimlər həqiqətən də etiraf edirlər ki, Alban irsinin erməni irsinə heç yaxınlığı belə yoxdur. Və tarixin bu orta nöqtəsində onlar sadəcə Alban irsinə aid olan ornamentləri, memarlıq üslubunu mənimsəmək və buna erməni adına tarixə təqdim etməkdən başqa gördükləri bir iş yoxdur.
Ləman bəy, bugün Nikol Paşinyan Ermənistan Başnaziri müxtəlif beynəlxalq tribunalardan çıxış eləyərək bildirir ki, Qarabağda yaşayan ermənilərin statusu məsələsini biz qabartmalıyıq. Digər tərəfdən isə biz bilirik ki, Azərbaycanın bir çox yerlərində də müxtəlif etnik azlıqlar yaşayır və onlar üçün lazımi şərait yaradılır. Müxtəlif dillərdə məktəbə gedə bilirlər, öz icmalarında belə deyim, inteqrasiya etmək şansları olur. Bugün Azərbaycan həmin şəxslər üçün hansı şərait yaradır və biz o şəraiti həm də Qarabağda yaşayan ermənilər üçün edə bilərik və bununla da status məsələsini bir daha gündəmdən çıxarmış olarıq. Ümumiyyətlə, o gündəmdə də heç olmamalıdır. Ona görə ki, ən azından Ermənistan gündəmində. Azərbaycan multikulturalizm siyasətinə dediyim kimi dövlət siyasəti kimi elan edir. Bu nə deməkdir? Yalnızca ifadə deyil. Bu deməkdir ki, Azərbaycanın konstitusiyası da, qanunvericilik haqları da və bunlara istinad edilən, həyata keçirilən dövlət siyasəti də ondan ibarətdir ki, bu ərazidə yaşayan bütün xalqlar öz dillərini qoruyub saxlaya bilirlər, öz dillərində təhsil ala bilirlər, öz dillərində nəşrlər buraxa bilirlər, öz mədəniyyətlərini qoruyub saxlaya bilirlər, inanclarını, ibadətlərini qoruyub saxlaya bilirlər. Nəinki qoruyub saxlaya bilirlər, dövlət buna dəstək göstərir, dövlət bu siyasətin tam şəkildə realizə olunması üçün illik bir büdcə də ayırır. Bunların sözsüz ki, xalqların sayına görə də vəziyyət dəyişir əlbəttə ki. Ancaq Qarabağda yaşayan ermənilərin məsələsi Azərbaycan daxili məsələsidir və burada da əlbəttə ki, gələcəkdə Azərbaycan vətəndaşları kimi onlar da öz mədəniyyətlərini, dillərini, dinlərini qorumaları, ibadətlərini həyata keçirmələri üçün tam şərait yaradacaqdır. Burada heç bir qorxu olmamalıdır. Çünki bunun əksini göstərəcək hər hansısa bir prezident Azərbaycan tarixində, Azərbaycan cəmiyyətində heç vaxt yaşanmayıbdır. Bir məsələ öyrənmək istəyərdik. Ötən gün yenə də Ermənistanda, İrəvanda etiraz aksiyaları keçirildi və aksiyalarda biz şüarlara diqqət yetirsək, bütün şüarlar demək olar ki, Türkiyə Azərbaycana qarşıdır. Bugün Azərbaycan İrəvana sülh təklif edir, amma bütün bunlara baxmayaraq yenə də elə keçmiş prezidentləri Sarkisyan, Köçəryan olsun olan çıxışlarına diqqət yetirsək, Ermənistan, Azərbaycan heç vaxt bir yerdə yaşaya bilməzdir. Tolerant Azərbaycan olaraq bunlarla belə hadisələrlə necə mübarizə aparır? Bilirsiniz, bu təəccüblü də deyil. Ona görə ki, Ermənistanda beyin yuma mexanizmi uzun illərdir tətbiq olunur və həqiqətən də özlərini inandırıblar ki, onlar bütün bəşəriyyətin tarixini bunlar yarar. Nəinki Azərbaycana qarşı iddiaları, absurd iddialarla da çıxış eləyirlər və baxanda görürsən ki, bu adamlar özlərini inandırıblar ki, həqiqətən də buradakı bütün irs, nəinki Qarabağ, hətta Bakıya qədər, o tərəfdən Rusiya ərazisi, bu tərəfdən Türkiyə ərazisi, bütün əraziyə iddia eləyirlər və buna da özlərini inandırıblar. Buna qarşı mübarizə aparmaq dedikdə bizim əsas dövlət, bizim siyasətimiz, bizim siyasi xəttimiz tamamilə doğrudur. Biz öz məsələmizi həll etmişik və bu məsələnin növbəti mərhələsi növbəti vərəqi çevirməkdən ibarətdir. Yəni, sülh danışıqlarını həyata keçirmək, bölgədə sülhü yaratmaq, iqtisadi əməkdaşlığı formalaşdırmaq, beynəlxalq kommunikasiya sistemlərini qurmaqdan ibarətdir. Və Ermənistan istər-istəməz, kim qəbul etsə də, etməsə də, bu əməkdaşlığın bir parçası olmağa məcbur olacaqdır. Çünki bütün qonşularınla həmişə münaqişə şəraitində yaşaya bilməsən, bu sənin üçün suisiddən başqa bir şey deyil. Ona görə də buna artıq Ermənistan bu reallığı, demirəm ki, bir ilə, iki ilə, amma qısa zamanda da olsa bunu qəbul etməyə məcbur olacaq. Çünki reallıq ortadadır və reallıq insanı hər şeyə qəbul etdirir. Təşəkkürümüzü bildiririk. Sizə minnətdar studiyamıza gəldiyiniz üçün. Belə, dəyərli izləyicilərimiz, artıq birinci hissəni yekunlaşdırırıq.